Bu evde nihayet kiminse vəziyyəti yaxşı olacaq ya yox? Ne olub ki? Sifətindən görürəm ki, nəsə problemim var. Nereden bildin? Bir insan ki yarım saat bir nöqtəyə baxır, demək nəsə problemi var. Ha var. Var. Hüseyin Cavid, elə sənə mən deyəcəydim bunu. Sənin köməyinə ehtiyacım var. Ay, nə bəs sənə var? Nə bəsdi? Mən sənə söz soruşuram. Bu hardan çıxdı ya? Hardan çıxmağı maraqlı deyil. Maraqlısı odur ki, bu düzdür ya yox. Ola bilməz. Əzizim, oldu və keçdi. Qabil müəllim öz qərarını verdi. Biz də bu qərarla razılaşmaq məcburiyyətindəyik. Bundan sonra Qadınlar Birliyinin sədri Ləman xanım. Səni bu şirkətdə məndən yaxşı heç kim tanıya bilməz. Bu sənin öhdəsindən gələ biləcəyin bir iş deyil. Niyə? Sən məndə ağıllı sayırsan özü. Tutaq ki, hə? Aydın məsələdə, ortada nəsə bir hilə var. Hiç nəyəməmiş, başa düşdün. Onda Rafiq müəllim eləyim nəsə. Mən bu işi belə qoymayacağım. Bye bye. Necə yəni öldürəcəksən? Öldür. Öldür də. Get və öldür. Öldürmək bilmirsən necə olur? Başa düşdüm ey. Mən adam öldürən deyiləm axı. Amma Məlahəti, Nazimi öldürmək istəyirdin. Məlahət, Nazim ya da xəyalə. Burada nə var ki? Yox. Mən eləyə bilmərəm. Uşağın üçün eləyirsən bunu. Narahat olma. Sənə kömək eləyən olacaq. Buyur, nə məsələ? Cavid, bu... necə deyim? Amma xahiş edirəm, aramızda qalsın, yaxşı? Sən belə dedin, məni biraz da maraqlandırdın. Yaxşı, eşidirəm, de görək. Zarafatsız mən, doğrudan deyirəm. Anama da demək heç. Yaxşı da demərəm, de. Zəkizadə ailəsini tanıyırsan? Zəkizadə? Hə, Zəkizadə. O haqda olaraq da biraz məlumat lazım idi mənə. Sizə... Sizi bura yığmağımda məqsədim var. Əslində, heç o ağlıma gəlməzdi ki, mən bundan bir yerdə işləməyə razı olacam. Amma necə deyərlər, heç vaxt, heç vaxt demə. Sən ki məni razı sala bildin, Teymur. Halalı sənə. Fuad, sənin ağlıma gəlməyən
mənim dağılma gəlməzdi. Uşaqlar, sakitləşək. Sizin düşməniniz eynidir. Birləşib bir hədəfə vuraq. Bundan sonra hamıdan intiqamımızı alacaq. Hamıdan. Gənc, bir sistemlə işləyəcək. Mən ağıl. Sən vuran əl. Sən də görən göz. Qurtlar vadisini deyikmiyim. Mən bilmirəm sən o zibilləri nəyə görə soruşursan. Amma onların içində bir nəfər yaxşı adam var. Hı, doğrudan. Kimdir o? Rafiq müəllimin qızı Nəzrin xanım. Mənlə işləyir. Onunla münasibətin necədir? Yaxşıdır. Tez-tez bir-birimizə işimiz düşür. Sən ondan öyrənə bilərsən. Xəyalə adında orada qız yaşayır. O necə adamdır, nə o vaxtda? Xəyalə? Aynən, sən bu işə qarışma. Yaxşı. Onda de görüm, niyə belə elədi? Görəm, hisslərini gizlətmək istəyirsən. Amma gizlədə bilmirsən. Dilbər xan, bir açıqlama verin görək, bu iş niyə belə alındı? Nəyi deyirsiniz? Ləman niyə seçildi, hə? Səbəb? Bax, burada deyərlər, sənə nə? Niyə seçilməlidir ki? Rafiq müəllim özü seçib də. Mən bayaq dedim axı. Məncə deyil ona görə. Ləman məhz Rafiq müəllimin arvadı olduğuna görə seçildi. Amma mən bu işi belə qoymayacağım. Rafiq müəllimlik bir şey yoxdur. Rafiq müəllim nə istədisə onu da eləyir. Ona görə mən inanmıram. Rafiq müəllim mənim yanımda açıb zərfi. Hər şey qanunidir. İndi biz bir yerdə işləyəcəyik, ha? Deməli, biz bir yerdə işləyəcəyik. Yəni, bir yerdə iş quracaq. Əgər bir yerdə iş quracaqsa, gələk bir-birimizə inanaq. Birdən içimizdən biri satqın çıxdı. Bəs onda necə? Hə? Fuad, sən burada hansımıza inanmasan ki? Mən heç kimi inanmıram. Hə, onda problem sənin özündədir. Yəni, başqa bir təklifin var mənim istəyəm. Varsa ki? Təklifim odur ki, hər birimiz öz şərəfimizə, namusumuza söz verək. Satqınlıq eləməyəcəyik. Bundan sonra mənim problemim heç kimi maraqlı olmasın. Necə ilə maraqlı olmasın? Sən bu evin sakini deyilsən. Hə, nə olsun ki? O olsun ki, bu evdə yaşayanların hər birinin problemi hamını maraqlandırır. Maraqlandırmasın. Heç kəs mənim işimə qarışmasın. Kim sənin işinə qarışır ki? Elə qarışdı ki, qovulur da. Deməli, zərf açılanda siz orada olmuşsunuz. Bəli, olmuşa. Çox mühüm məsələdir. Mənə siz vurursunuz. Düz deyirdə, elə görünür. Söz niyə vururam ki? Üz-üzə deyirəm. Görünür mü? Siz Rafiq müəllimin tərəfindəsiz. Nəzrin, sən nə danışırsan? Mən də ondan razıyam. Düz deyir.
Ləman kimi savadsız necə olur ki? Bu cür vəzifəyə seçilir, hə? Bir dəqiqə. Savadsız özünsən. Kəs! Dilbər xanım, bağışlayın. Amma sizdən vəkil çıxmaz. Nəzirə xanım, mənim necə vəkil olduğum haqqında söz deməyə sizin nə yaşınız, nə də iş təcrübəniz çatmış. Görəsən, mən niyə bu qədər çalışırdım ki, siz seçkilərə qatılasınız. Səidə xanımın evinin yerini də mən sizə demişdim. Gəlib xalanız Məlahətə, ananızın yeganə varisi siz olduğunuzu da mən demişdim. Açdın. Mən evə demək istəmirdim. Bəli. Bu qərar sizin işinizə yaramadı. O demək deyil ki, bu qərar doğru qərar deyil. O ki, qaldı mənim işimə. Mən heç kəsə icazə vermərəm ki, mənim işim haqqında nəsə desin. Mənim sizin heç birinizdən qorxum yoxdur. Mənim qorxum tək Allahdır. Hardan çıxdı? Söz verirsiniz? Ya mən çıxım gedim? Bura sizi mən yığmışam, Fuad. Nə deyirsən? Biz birbirimizə inanmıyırıq. Hə? Mən söz verin inanırım. Fuad, əgər birbirimizə inanmırıqsa, burada nə işimiz var? Uzatma. Söz verirsiniz ya yox? Mən bir Teymur kimi öz mənliyimə, kişiliyimə söz verirəm. Mən də kişi kimi öz şərəfimə, namusuma söz verirəm. Satqınlıq eləməyəcəm. Krasavçik, mən sənə demişim bu cana vardır, cana var. Gördün, al aldı, xoşum gəldi sənə. Bəs sən necə? Söz verirsən? Hə? Tanıyırsan onu? Yo, belə uzaqdan tanıyıram, amma belə münasibətimiz yoxdur. Bax, onun haqqında öyrənmək lazımdır mənə. Neyinirsən ki? Heç, lazım idi. Bir iş vardı, ona görə bilmək istəyirdim. Nəyinə lazımdır, da? Əşi, mənə lazım deyildi. Bir dostum var, o məndən xarş eləyib, dedim, öyrəndim. Kimdir dostum? Neynir xəyaləni? Nəyə görə o bundan belə maraqlanır? Əşi, Cavid, nə qədər sual verdin? Valla, heç elə suallar versən, mən də olana cavabı da bilmirəm. Nə bilim, indi dedi, qardaş bildim sən özümə yaxın, xarş elədim. Mümkünsə bunu öyrən, mənə deyə olar. Yaxşı, öyrənim. Çay içirsən. Hə, hə. Mən elə belə də bilirdim. Nəyi? Səndə söz verəcək, ürək yoxdur. Ürək. Fuad, yenə yekə-yekə danışırsan. Bilirsən, bu yekə məxluqlar ki var, divlərdir, təpəgözlərdir, sənin kimi öküzlərdir. Bunlardan gərək yekə-yekə danışasan. Balaca sözdən qanmaz olur. İndi o yekil məxluqlar kimi üstündən tapdalayıb keçəcəm o tarafa. Yavaş hə, biraz ağır ol. Cibbə daşdan qumdan yıx. Uşaqlar, bu heyvanat aləmini saxlayın. Əgər bir-birimizə inanmırıqsa, onda burada nə işimiz var? İnanmağımız üçün sən söz verməlisən. Nəfər. Mən söz verə bilərəm, amma Fuadın dediyinə görə yox. O söz verə bilməz. Çünki sabah Rafiyi satdığı kimi biz də satacaq.
Çünkü satkındı. Çünkü kişiliği yoktu. Kişi değil. Heç vaxt olmayıb da. Sənin başı vəzələ, mən qoduq. Ağzımın danışığım bir. Yavaş, yavaş, ağır gələr. Fuad, sən də uzatma be, uzat Fuad. Uşaqlar. Yaxşı. Onda mən də söz verirəm. Kişiliyimlə, namusumla, qeyrətimlə. Sağ ol. Bu başqa məsələ uşaqlar, bu başqa məsələ. Mən səni başa düşürəm, bala. Çalış, sən də bizi başa düş. Heç kəs mənim başa düşmək istəmir. Oğlum, indi atangilin başı qarışıqdır. Onu deyib dədilər. Atamgil nə deyirəm ki? Necə nə deyirəm? Qoy gəlsinlər, oturub danışaq görə, bu işin axırı nə olacaq? Bu işi mən özüm həll edəcəm. Heç kəs lazım deyil. Necə ilə lazım deyil? Gərək hamımız bir yerdə oturub söhbət eləyik. Birini evdən qovmaq istəyiriksə, gərək məsləhətləşib qovaq. Gəlmək olar? Buyurun. Hə? Necə oldu? Necə olacaq? Ləmanı seçdilər. Bağışda da mən əlimdən gələn elədim. Narahat olma. Bilirəm, səndə heç bir şey yoxdur. Kömək və görə də çox sağlıcaydı. Nəzrin, səndən bir şey soruşmaq istəyirəm. Soruş. Baldızın xəyali haqqında. Xəyalə təsadüfən bu yaxınlarda belə evlənib eləmir? Yox, əgər elə bir şey olmuş olsaydı, mən bilərdim Cavid. Yoxdur elə bir şey. Yəqin mən səhv başa düşmüşəm. Yaxşı oldu, sağ olun. Alo, salam. Mənim adım Pəridir. Hə, bilirəm. Namiq zəng eləmişdi. Onda bilirsiniz də nəyə görə zəng eləmişəm. Hə, bilirəm. Sən narahat olma. Gələrsən, mən səni keçirdirəcəm içəri. Bəs nə vaxt? Mən sənə xəbər edəcəm. Sən zəngimi gözlə. Yaxşı oldu. Mən sizdən xəbər gözləyəcəm. Məncə başlamaq lazımdır. Başlamaq olar, amma hələli bir yeni plan yoxdur. İndi nə deyirsən? Belə boş-boşuna durub gözləyək? Hə? Yox. Sadəcə hələ tezdir. Biz onlara göstərəcəyik biz kimi. Məncə tez deyil. Özümüzü, kim olduğumuzu sübut eləmək üçün bir nəfər var. Onu qaçırmaq lazımdır. Yaxşı, yaxşı. Yaxşı. Sağ ol. Yenirsən xəyələ. Heç, oturmuşam. Deyəsən, sevgilinlə danışırdın. Yox, nə sevgili? Nə bilim, mən gələn kimsə ağlaşdın, telefon qoydun yerə, ona görə deyirəm. Neyinirsiniz burada qızlar? Yenə kimlə danışırsınız? Xəyalən sevgisindən danışırdıq. Yaxşı da.
Ne sevgili Aygöz. Bu insan var evleneceği. Hülkar. Artık nişanla demeye lazımdı ona. Ah. Hele. Biz memnun haberim yoktu. Haberin olmaz da. Evde tapılırsan ki sen. Hayal evlenecek. Daha doğrusu evlenme istiyor. Ağca Hanım. Hara belə gedirsən əsəbi halda? Qumru, onsuz da əsəbiyəm, biraz da sən mənə əsəbləşdirmə. Elə ona görə soruşuram da, niyə əsəbisən? Bilməliyəm axı, yanıram. Gedişinlə məşğul, başa düşmədin, mənə ilişmə. Sən Allah, sənə söz demək olmur, it kimi qapırsan adamı. İndi görün, mən sizin ailənin başını oynayacağam. Ağcanın kim olduğunu hamınıza göstərəcəm. Səndən bir söz soruşmaq istəyirəm. Buyurun. Bu, bizim xəyalən evlənmə məsələsini haradan eşitmişdin sən? Nədir ki, evlənir? Evlənirmiş, mənim xəbərim yoxdur. Bəs mən sizə deyəndə inanmadınız. Kimdən eşitim sənə? Heç bir nəfər var, siz tanımırsınız. Doğrudan. Yaxşı, oldu. Çox sağ olun. Buyurun. Yaxşı variant oldu. Onlar mənə tanıyırlar. Mən də ortağın fikrindən razıyam. Fuad, bunu sən yürürəm. Nə deyirəm? Mənim üçün heç bir problem yoxdur. Yetər ki, siz həmin adamın kim olduğunu deyəsiniz. Canavar, canavar. Çox, hər şey həll elədik, getdi. Elə eləməliyik ki, heç kim eşitməsin. Haradadır? Yuxarıda yatır. Heç kim görməməlidir. İşə əl eləyib çıxmaq lazımdır. Onda gəl bir yerdə gedək. Thank you.
içeri. Öldür çık. Uyanmaz ki. Uyanan değil, yatan da ağır yatır. Toplatsan uyanmaz. Pes evdekiler gelmez. Ay kızına rahat olma, gelen değiller. Gir içeri. Rəşad, sənin o dostluğun adı nə idi? Hansı dost? O xəyali haqqında maraqlanırdı, həmin oğlan. Nədir ki, nə edəcək? Heç. Xəyali haqqında öyrəndim. Hər şey soruşdum. Sadəcə mənə maraqlıdır ki, niyə bu xəyali haqqında bu qədər maraqlanır? Nə öyrəm sən ki, onu dinən? Nəzərindən soruşdum, deyir, doğrudan da xəyali evlənirmiş. Yaxşı, sağ ol. Sağ ol. Gelmiyorlar. Buyurun. Çok sağ ol. Size vacip sözüm var. Buyurun. Buna mütləq baxmalısınız. İndi? Yana bir nəfəri qoyun. Birdən qaçıb eləyər. Siz niyə bunu məndən gizlədirdiniz? Mənim də xəbərim yox idi. Yeni öyrənmişəm.
Elə mən də sizin kimi biləndə çox təəccübləndim. İnanın mənə. Çıx çölə. Ha, alçaq. Sən burada nə edirsən? Artık ne olur? Hardadır? Ha? Hardadır? Axı niyə mən bugünə düşdüm? Öz evimdə xidmətçi işləyirəm.